Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'il vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Əmmə ba'd. Dərs silsiləmizin Quran məsələsi ilə bağlı olan hissəsinin növbəti mərhələsi ilə sizləri maarifləndirməyə davam edirik Allahın izni ilə. Söz verdiyim üzərə bu dərsdə Qurana məxluq deyənlərin sələfin yanındakı hökmlərinin nə olduğunu zikr edəcəm inşallah. Həmçinin Qurana məxluq deyənlərin təkfir etməyən və onların küfründə şübhə edənlər və yenə təvaqquf edərək nə məxluqdur demirəm, nə də məxluq deyil demirəm deyənlərin hökmü barəsində danışacağıq. Quranı oxuyarkən ləfzin məxluqdur deyənlərin hökmü barəsində də Salih sələfinin görüşünün, yəni nə olduğu barəsində dərs ərzində inşallah sizlərə nəqillər oxuyacağım. Bilin ki, dəyərli müsəlmanlar, Quranda və sünnətdə açıq olan, yəni zahir olan məsələlərdə hər hansı bir şeyi inkar etmək küfürdür. Bu cür açıq məsələlərdə heç kəsə onun cəhaləti üzr ola bilməz. Zikr etdiyimiz bu məsələ də, yəni Quran məxluqdur məsələsi də, Quran və sünnətdə açıq olan məsələlərdən və onu inkar edəni böyük küfrlə dindən çıxardan, kafir edən məsələlərdəndir. Əhl-i sünnətin etiqadı odur ki, böyük küfr sahibinin təkfirində dayanan kəsin özü də kafir olar. Səhabənin icması əhl-i sünnətin qatında hüccətdir. Yəni, bugün bəzi kəslər bunu inkar etsə də, əhl-i sünnətin qatında səhabənin icması hüccətdir. Bu icmaya müxalifət edən kim olursa olsun, kimliyindən asılı olmayaraq kafir olar. Bu səbəblə nə tabiin təbəqəsinin, nə ətbə tabinlərin, nə də bu zəncir üzərində elm almış, istiqamət üzərə olan alimlərin heç birisi Quranın Allahın kəlamı olması, məxluq olmaması, müxaliflərinin də kafir olması məsələsində ixtilaf etməyiblər. Bu məsələdə yəni heç bir ixtilaf yoxdur. Sarih və səhih naslara dayanan bu icma, sünnət üzərə olan möminlər arasında nəsildən nəsilə olduğu kimi bu şəkildə ötürülmüşdür. Keçən dərsimizdə sizlərə oxuduğum ayətlərdən, hədislərdən və nəql olunan icmalardan özünüz də məsələnin necə açıq, necə zahir məsələ olduğunu gördünüz. Bəziləri eşitdiklərinizin təkrarı olmaq üzərə bu dərsdə də inşallah sizlərə Qurana məxluq deyənlərin təkfiri ilə yanaşı, onların küfründə şübhə edən, onları təkfir etməyən, həmçinin təvaqquf edərək nə məxluqdur deyirəm, nə də məxluq deyil deyirəm deyənlərin təkfiri ilə bağlı böyük imamların sözlərini nəql edəcəm. Əvvəldə də dediyim kimi, ayətləri inkar edən kafirdir, hədisləri inkar edən kafirdir, bunların təkfirində dayanan və onların küfründə şübhə edənlər də eyni ilə birincisi kimi kafirdir. Qurana məxluq deyənlərin kafir olduğunu kitab və sünnətlə yanaşı səhabələr də deyiblər. Hər dərs olduğu kimi bu dərsdə də inşallah, yəni bu sıralamaya diqqət etməyə çalışacağım ki, əvvəlcə Quran sünnət nasları və daha sonra da səhabə, tabiin, ətbə tabiin olmaq üzərə, yəni sıralamaya riayət edəcəyik. Kitab və sünnətdən sonra səhabə ilə başlayıb, tabiin və ətbə tabiin ilə davam edəcəm inşallah. İmam Lələkəy Rahiməhullahın kitabı ilə yanaşı, yəni bu oxuduğumuz kitabı ilə yanaşı, digər kitablardan da, sələfin digər kitablarından da bunu dəstəkləyən müəyyən nəqilləri yeri gəldikcə oxuyacağım. Sufyan İbn Uyeynənin müəllimi olmuş böyük tabiin Amr İbn Dinar Rahiməhullah, İbn Abbası, yəni sahabədən, sahabənin böyüklərindən İbn Abbası, İbn Öməri, Abdullah İbn Zubeyri, hansı ki, cənnətlə müjdələnən 10 sahabədən birisi olan Zubeyr İbn Avvamın oğlu, Cabir İbn Abdullahı, Misfər İbn Məhrəməni, Saad bin Əyidi, Səid bin Yezid Əl-Kindini, Əbu Tufeyl Amir bin Vəsinəni və Ənəsi, Allah hər birisindən razı olsun. Yəni, bu 9 səhabəni qəsd edərək deyir ki, Rasulullah sallallahu aleyhi və səlləmin əshabından
9 nəfərlə görüşdüm. Və hər birisi də deyirdilər ki, Quranın məxluq olduğunu deyən kafir olar. Tabiinlərə gəldikdə isə bu icmanı nəql edən tabiin, az əvvəl adını zikr etdiyim Amr ibn Dinar, həmin etiqadın təbliğçilərindən biri olub. Yəni, sahabələrdən eşitdiyinə etiqad edib, hansı ki, az əvvəl zikr etdiyim 9 sahabə ilə görüşüb və onlardan bu etiqadı mənimsəyib və özü də bu üzərə etiqad edib və etiqad etdiyi bu əqidəni də həm öz nəslindəkilərə, həm də özündən sonra gələn, ona tələbəlik etmiş ətbə tabinlərə bu şəkildə öyrədib. Və tabinlərin imamlarından olan Meymun ibn Mihran rahiməhullah da, yəni ondan səhih sənədlə belə dediyi rəvayət edilib. Deyir ki, kim Quranın məxluq olduğunu deyərsə, kafirdir. Və yenə Muhammed ibn Sirindən, Hişam ibn Həssəndən, Əyyub Əs-Səxtiyanidən, Həsən Əl-Bəsridən və bir çox digər tabinlərdən də hər kim Quran məxluqdur deyərsə kafir olar sözləri, yəni bu şəkildə nəql olunmuşdur hər birisindən. Və sahabədən elm alan bu tabinlər heç şübhəsiz ki, yəni sahabənin dediyindən fərqli bir şey söyləməzlər. Yəni onlar bu dini, bu əqidəni, bu etiqadı öz müəllimləri olan sahabələrdən öyrənmişdilər. Və onların dedikləri də sahabənin sözündən fərqli bir şey olmaz. Və ətbə tabinlərdən də ilk nəsillərin izindən getdiyini görürük. Onlar da yenə özlərinin müəllimi olan tabinlərə tabi olmuşdular. Əqidə məsələlərində və digər məsələlərdə. Sizə nəqlini oxuduğum Amr ibn Dinarın yəni bu nəqlini də ətbə tabinlərin böyüklərindən olan Sufyan ibn Uyeynə nəql edir. Yəni gördüyünüz kimi biz sələf dedikdə, sələf alimlərinə tabi olmaq dedikdə qəsd etdiyimiz şey bəzən səhv başa düşülür. Lakin gördüyünüz kimi onların hansı birinə yaxınlaşsan, yəni elm öyrənmək adına gedib Rasulullah sallallahu aleyhi və səlləmə dayanır. Nəyə görə dayanır? İstəyir ətbə tabiindən, istəyir tabiindən götür. Görürsən ki, ətbə tabiindən həmin məsələni öyrənib. Tabiin sahabədən öyrənib, sahabə Rasulullahdan öyrənib. Yəni, hansına da müraciət etsən, bu zincir Rasulullah sallallahu aleyhi və səlləmdən bu yana gəlir. Və hər birisi, yəni, bir-birinə ötürə-ötürə nəsildən nəsilə bu şəkildə davam edir. Yoxsa hərəsi özündən bir din, hərəsi özündən bir əqidə çıxartmıyor. Və deyir ki, Sufyan ibn Uyeynə bu nəqli bizlərə çatdırmışdır və sahabənin tabiinə ötürdüyü, özünün də tabiindən miras aldığı görüşü insanlara nəql eləyərdi Sufyan ibn Uyeynə. Harameyindən, Bəsrədən, Kufədən, Şamdan və Yəməndən olan görüşdüyü 300-dən çox ətbə tabiin də onun görüşü üzərində idi. Yəni Sufyan ibn Uyeynənin. Və hər birisi də deyirdi ki, kim Quran məxluqdur deyərsə kafirdir. Və həmçinin ətbə tabiinin yenə böyük imamlarından olan, zühd əhli olan Abdullah ibn Mübarək rahiməhullah deyir ki, 49 ildən bəri alimlərdən dərs alıram. Yəni qeyd edeyim ki, Abdullah ibn Mübarək təxminən 1000 tabiindən rəvayət edib. Təsəvvür edirsiniz, 1000 tabiindən rəvayət edib. Və 49 ildən bəri dərs alıram dediklərinin içində bunlar da var. Və deyirdilər ki, Quran məxluqdur deyənin xanımı 3 talaqla boş olar. Və bunu Abdullah ibn Mübarəkdən rəvayət edən ravi deyir ki, səbəbini soruşdum. Dedi ki, çünki xanımı müsəlmandır, müsəlman qadın da kafirin nikahında olmaz. Gördüyünüz kimi, qardaşlar, yəni Abdullah ibn Mübarək olsun, digərləri olsun, heç birisi demədi ki, yəni kim Quran məxluqdur deyərsə, ona hüccət çatdırırlar, onunla münazara edilər, onun şübhələri dəf edilər. Əgər bundan sonra da dönməzsə təkfir edilər, yəni heç birisi məsələyə bu cür yanaşmayıb. Heç birisi bu şəkildə yanaşmayıb. İndi birazdan sizlərə oxuyacağım nəqillərdə də görəsiniz ki, alimlər deyirlər ki, bu açıq küfürdür. Bu açıq küfürdür.
Yəni açıq küfrdə adlandırılan şeyi necə ola bilər ki, başqa birisi gələr və deyər ki, bu xəfi məsələlərdəndir. Yəni deyə bilər kimsə, lakin bu əhl-i sünnətin etiqadı olmaz. Yenə ətbə-u tabinlərdən başqa birisi İmam Məlik rahimehullah. İmam Məlikdənsə bir nəql oxuyacağam. Yahya ibn Xələf əl-Muqri deyir ki, Məlik ibn Ənəsin yanındaydım. Bir adam gəlib dedi ki, ey Əbu Abdullah, Quran məxluqdur deyən adam haqqında nə deyirsən? Quran məxluqdur deyən adam haqqında nə deyirsən? Dedi ki, kafirdir, zındıqdır və qətli gərəkir. Əbu Muhammed deyir ki, bu hökm mənə ağır gəldi. Misrə gedib Leys ibn Sa'ddan soruşdum. Leys ibn Sa'd da xatırlayırsınızsa, ilk dərslərdə oxumuşduq ki, Ətbə-u Tabiin nəslini oxuyanda dedik ki, Harameynin imamı Məlik ibn Ənəs, Misrin imamı Leys ibn Sa'd. Bu şəkildə hər bölgənin imamlarını saymışdıq və Leys ibn Sa'd da o dönəmdə, yəni Misirdəki müsəlmanların imamı idi. Deyir ki, Leys ibn Sa'ddan soruşdum və deyir, Maliklə olan hadisəni də danışdım. Dedi ki, deyir, kafirdir. Yəni, Quran məxluqdur deyən kafirdir. O da İmam Məlikin görüşünü dəstəkləyir. Və deyir, mən də Məkkəyə gedib Sufyan ibn Uyeynəni tapdım. Adamın dediklərini danışdım. O da dedi ki, deyir, kafir olur. Sonra Küfəyə getdim. Orada da Əbu Bəkir bin Ayyaşla görüşdüm. Ona da Quran məxluqdur deyən haqqında nə deyirsən dedim. Məlikin dediklərini də danışdım. Dedi ki, deyir, kafirdir. Hətta kafir deməyən də kafirdir. Sizlərə bir məsələyə toxunmaq istəyirəm. Xatırlayırsınızsa, təxminən 2015, 16, 17 bu illər olduğunu xatırlayıram. İnsanların dilində yayğın olan bir məsələ var idi. Azirin təkfiri məsələsi, silsilə təkfir məsələsi və bir çox insan da deyirdi ki, sələfdə silsilə təkfir olmayıb, sələf ancaq birinci şəxsi təkfir edib, ondan sonra dayanıb. Bu məsələ üzərində çox geniş müzakirələr gedirdi və xatırlayıram ki, o vaxt üçün elm əhli sayılan kəslər sələfdən bu barədə nəqillər gətirə bilmirdilər. Niyə? Çünki oxuduqları kəslər sələf deyildi, mütəaxirdən gətirməyə çalışırdılar. Onlardan da bu barədə nəqil tapa bilmirdilər. Ancaq Allah həmd olsun, sələfə yönəldiyimiz zaman görürük ki, sələfdə bir çox məsələlər barədə təkfir məsələsində silsiləyə getdiklərini görmək mümkündür və xüsusilə də bu Qurana məxluq deyənlər məsələsində bir çox alimdən bu barədə gətirmək olur. Hətta Qurana məxluq demək məsələsinin dinin əslini pozduğunda insanlar görürsən ixtilaf edirlər, deyirlər ki, bu məsələ dinin əsli deyil, bu məsələ ixtilaflı məsələdir, bu məsələ bilmirəm, xəfi məsələdir. Allah həmd olsun ki, burada nə dərəcədə sapıqlıq üzərə, dəlalət üzərə olduqlarını da yenə təkrar olaraq görürük. Görürük ki, sələf bu məsələdə çox sərt olub, çünki bu tövhid məsələsidir və hətta bu nəqildə də gördüyünüz kimi, nəinki onun kafir olmasında, hətta deyir, onu təkfir etməyən kəs də özü də eyni ilə onun kimi, yəni kafir olar. Əbu Muhammed davam eləyərək deyir ki, Ali bin Asım və Huşeym ilə də görüşdüm və eynisini onlara da nəql etdim. Onlar da dedilər ki, deyir, kafir olur. Sonra Abdullah ibn İdris, Abdə bin Süleyman, Əbu Usamə, Yahya bin Zəkəriyə və Vəkiyə də baş çəkdim. Və eynisini onlardan da soruşdum. Və deyir, onlar da dedilər ki, kafirdir. Və daha sonra nəql edir, Abdullah ibn Mübarək, Əbu İshaq və Valid bin Muslimlə də görüşdüm. Onlardan da soruşdum və deyir, hamısı da deyir, yəni kafirdir dedilər. Bu da apaçıq, özündə heç bir şübhəyə yer buraxmayacaq şəkildə ətbə-u tabinlərin icmasıdır, qardaşlar. Yəni gördüyünüz kimi, dövrünün ən böyük alimlərini bir-bir qapı-qapı gəzib onlardan soruşduğu halda belə hər birisinin eyni etiqad üzərində olduğunu görürük. Və bu nəqildəki icmanı İbn Əbi Hatim Ər-Razidə sənədi ilə bərabər, yəni öz əsərində nəql edir. Ətbə-u tabinlərdən dərs almış böyük alim İmam Şəfi rahimehullah
Yəni o da bu görüş üzərində olan imamlardandır. Bir neçə fərqli sənədlə rəvayət olunur ki, Hafs əl-Fərd İmam Şafii ilə eyni məclisdə ikən Quran məxluqdur görüşünü dilə gətirmişdir. İmam Şafii rahimehullah da ona deyir ki, azim olan Allahı inkar etdi və kafir oldu. İmam Şafiinin məşhur tələbələrindən olan Rabi bin Süleyman deyir ki, yəni bu məsələdən sonra Hafsla qarşılaşdım və deyir, mənə dedi ki, Şafi deyir, məni öldürmək istəyirdi. Və İmam Şafinin tələbəsi və dostu olmuş İmam Müzəni rahimehullah, yəni ondan bu barədə soruşulduqda, yəni Quran haqqındakı görüş soruşulduqda deyirdi ki, mən Şafinin məzhəbi üzərindəyəm. Yəni Şafinin görüşü üzərindəyəm. Və Şafinin məzhəbi nə idi deyildikdə, o zaman da İmam Şafinin az əvvəl zikr etdiyim şəkildə sözlərini təkrarlayardı. Həmçinin Əhməd ibn Həmbəl, yəni onun dövründə yaşayan, istiqamət üzərində olan alimlər, İmam Əhmədin tələbələri, onun tələbələrinin tələbələri də yəni bu görüş üzərində olublar. Hərb bin İsmail əl-Kirmani deyir ki, yəni Hərb bin İsmail əl-Kirmani İmam Əhmədin məşhur tələbələrindəndir. Deyir ki, İmam Əhmədin yanında Quran haqqında insanların o məxluqdur dedikləri danışıldı. Əhmədin də deyir, belə dediyini eşitdim. 2 dəfə təkrarladı, dedi ki, bu açıq bir küfürdür, bu açıq bir küfürdür. Yəni danışdılar ki, İmam Əhmədə ki, insanlar deyirlər ki, Quran məxluqdur. Və bunu eşidən İmam Əhməd deyir ki, bu açıq bir küfürdür, bu açıq bir küfürdür. Dediyim kimi, yəni deməli, o insanlara hüccət çatdırmaq lazım, o insanların şübhələrini dəf etmək lazım. Və dedi ki, bu açıq bir küfürdür. Və yenə İmam Əhmədlə eyni devirdə yaşamış böyük alimlərdən, İmam Buxarinin yəni rəvayət etdiyi hədislərdə siqa ravilərdən, İshaq bin Rahuya rahimehullah. Ondan da rəvayət olunur ki, deyir ki, Quranın Allahın kəlamı olduğu və yaradılmamış olduğu xüsusunda elm əhli arasında deyir, heç bir ixtilaf yoxdur. Yəni, ixtilaf yoxdursa demək ki, icmadır. Və sonra deyir ki, kim bunu deyərsə, yəni Allah var idi, elmi, qüdrəti, məşiyyəti yox idi demiş olar. Bu isə açıq küfürdür. Yəni, gördüyünüz kimi İshaq bin Rahuya bu məsələdə də çox sərt şəkildə bildirir ki, yəni Qurana məxluq deyən kəsin Quranın yaradılmış olduğunu, Allahın kəlamı yaradılmış olduğunu deyən kəsin sözü, yəni deyir, o demək olur ki, Allah var idi, lakin Allahın elmi, qüdrəti yox idi. Əstəğfirullah. Yəni bu da apaçıq bir küfürdür. Muhammed ibn Yusuf bin Matar deyir ki, Muhammed bin İsmail əl-Buxaridən soruşdum və belə dedi. Quran Allahın kəlamıdır, məxluq deyildir. Kim məxluqdur deyərsə kafir olur. Abdurrahman ibn Məhdi, Yahya ibn Məyin, İbn Əbi Şeybə, İbn Hani, İmam Kirmani, Əbu Davud Əs-Sicistani, Əbu Hatim Ər-Razi, Əbu Zura Ər-Razi və digər imamlar da yəni eyni şəkildə eynisini söyləyiblər. Həmçinin tərəddüd edib dayanan, şübhə edən, fikir bildirməyən, məxluq deyildir də demirəm, məxluqdur da demirəm deyənləri də əhl-i sünnətin imamları yəni təkfir ediblər. Əbu Musab əz-Zuhri rahimehullah deyir ki, Quran üzərində, yəni Quran haqqında şək üzərə qalan kəs deyir kafirdir. Muhammed ibn Muslim deyir ki, Əbu Musab mənə dedi ki, Quran məxluqdur deyən kafirdir. Bilmirəm məxluqdurmu deyilmi deyən də onun kimidir. Sonra dedi ki, deyir, hətta ondan daha pisdir. Musab əz-Zubeyridən rəvayət edilir ki, ondan Quran haqqında bir də məxluq deyil deməyənlər haqqında soruşuldu. Yəni adam Quran məxluqdur sözünü dilə gətirən birisi deyil. Sadəcə məxluq deyil sözünü də demir. Deyir ki, bunlar cahildirlər, mən onların deyir, zındıq olduqlarını deyirəm. Və gördüyünüz kimi qardaşlar, yəni bugün bu məsələdə cəhalətin üzürlü olduğunu, hüccətdən qabaq təkfir edilməyəcəyini deyənlərin əksinə, yəni sələf deyir ki, cahillikləri ilə yəni zındıqdılar.
Gördüyünüz kimi onlar cahil adlandırdı, deyir, onlar cahildilər. Və deyir, mən onlara zındıq olduqlarını deyirəm. Abdullah ibn Əbi Sələmə, Harun bin Musa Əl-Fəravi və həmçinin Muhammed ibn Yahya Əl-Ədənidən də şəkk edənlər haqqında, yəni məxluqdur deyənlə eynidir görüşü nəql edilmişdir. Abdullah ibn Sələmə, Harun bin Musa Əl-Fəravi və həmçinin Muhammed ibn Yahyadan, yəni şək edənlər haqqında soruşulur və onlar da cavab olaraq deyirlər ki, məxluqdur deyənlə eynidir. İmam Lələkəyi Küfə əhlindən olan, Bağdaddan, Misirdən, Şamdan, Cəzirədən və Xorasandan olan böyük imamların adlarını zikr etdikdən sonra yazır ki, dedilər ki, deyir, Quranda, yəni məxluq olub olmadığında şübhə edən kafirdir və cəhmiyyədir. Və deyir, hətta bu alimlərin bəziləri də deyirdi ki, deyir, cəhmiyyədən daha pisdir. Və bir də ləfsiyyə firqəsi var. O kəslər ki, onlar deyirdilər ki, Quran oxuyarkən ləfsim, yəni tələffüzüm, ağzımdan çıxan söz, hansı ki, bunlar nə idi? Quran ayətləri idi. Bunlar deyir, məxluqdur. Lələkəy rəhməllah belə deyənlər haqqında başda İmam Şafi, Əbu Musa Bəz-Zuhri, İmam Əhməd, İshaq bin Rahuyanın da adları olmaqla fərqli bölgələrdən olan 50-yə yaxın alimin adını yazır bu qarşımızdakı kitabda və deyir ki, bu alimlərin hamısı da deyir ki, Quran oxuyarkən ləfsim məxluqdur deyən, Quran məxluqdur deyənlə eyni hökmdədir. Və dedilər ki, bu bizim görüşümüz və Allaha boyun əydiyimiz dinimizdir. Yəni, ən məşhur alimlərin adlarını çəkdim. Sizə burada 50 dənə alimin adını çəkərək, yəni vaxt məsələsində çox uzatmaq istəmədiyimdən dolayı hamısının adlarını çəkmədim. Bu 50-yə yaxın alimin hər birisi deyir ki, ləfsim məxluqdur deyən, Quran məxluqdur deyənlə eyni hökmdədir. Və İmam Buxaridən, Rahiməllahdan nəql olunur, deyir ki, mən deyirəm ki, mushaflarda, yəni bu kitablarda, Quran kitablarında, mushaflarda olan Qurandır. İnsanların hafizələrində, yaddaşlarında olan Qurandır. Bundan başqasını söyləyən tövbəyə çağırılar, tövbə edərsə edər, yoxsa kafirdir. Və İmam Lələkəy rahimehullah İmam Buxariyə ləfsiyyə məsələsi ilə bağlı iftira atıldığı üçün sənədi ilə ondan bir neçə belə nəqillər zikr edir. Deyir ki, əlavə olaraq da Muhammed ibn Nasr Əl-Mərvazidən belə dediyini nəql edir. Deyir ki, Buxarinin belə dediyini eşitdim. Mənim Qur'anı tələffüzüm məxluqdur dediyimi rəvayət edən kəs yalançıdır. Mən belə bir şey deməmişəm. Və bənzəri şəkildə sözlər Əbu Amr Əl-Xaffafdan da rəvayət edilir ki, orada da yenə İmam Buxari rahimehullah deyir ki, ondan kimsə nəql etməsi ki, Qur'anı tələffüzüm məxluqdur, bu İmam Buxariyə atılan bir iftiradır. Və qısa bir xülasə verəcək olsaq, ümumi dərsimizlə əlaqəli, bu dərsdə öyrəndik ki, naslar, yəni ayət və hədislər, hər təbəqədən olan alimlərin icmaları, yəni onu göstərir ki, Quran Allahın kəlamıdır, məxluq deyildir. Kim ona məxluq deyərsə kafirdir. Kim şübhə edib dayanarsa və deyərsə ki, bilmirəm, məxluqdur, yoxsa yox, o da kafirdir. Hər kim deyərsə ki, Allahın kəlamıdır, lakin məxluq deyildir sözünü deməkdən imtina edərsə, o da kafir bir cəhmiyyədir. Və hər kim deyərsə ki, Qur'anı tələffüzüm məxluqdur, o da eyni ilə Quran məxluqdur deyən kimidir, cəhmiyyədir, kafirdir. Bu barədə sizlərə icmaları və bəzi nəqilləri zikr etdim. Sələfin kitablarında bu barədə yüzlərlə nəqillər var. Və Allahın fəhm bəxş etdiyi və hidayət etdiyi kəslər üçün burada lazım olandan daha çox dəlillər zikr edildi, Allah həmd olsun. Və günümüz insanların çoxu isə bu məsələləri hələ də qapalı məsələlərdən hesab edirlər və bəzi dəlalət əhli kəslər də sələf imamlarına iftiralar ataraq onların bəzi sözlərini təhrif edib insanları atəşə çağırırlar. Allah Azə və Cəllədən diləyirəm ki, Rəbbim belələrinin şərini müsəlmanlardan dəf etsin və bu şübhə üzərində qalan avamlara da
Allah Azze və Cəllədən hidayət diləyirəm. Allah Azze və Cəllə öz mərhəməti ilə, öz elmi ilə, öz nuru ilə onları o zülmətdən, o qaranlıqdan aydınlığa çıxartsın. Və bura qədər keçdiklərimizi hər birimiz üçün faydalı etsin Rəbbim Azze və Cəllə. Və bundan sonra keçəcəklərimizdə də Rəbbimdən diləyirəm ki, bizləri həm ixlaslı olanlardan, həm də gördüyümüz bu işdə müvəffəq olanlardan etsin. Allahümmə amin, Allahümmə amin, Allahümmə amin.